Azərbaycanın bütün bölgelerini təmsil edən 21. Respublika sərgi satış yarmarkası devam edir. Yarmarkada 250 arıçının iştirakı ilə 120 tona yaxın müxtəlif arıçılıq məhsulları təqdim olunur. Pesa balı cavan arının balı deməkdir. Bunun tərkibində çökə də var. Kimisi şamdan bir yerdə istəyir. Bunun qiyməti kilosu 30 manatdır. Kimisi şamdan bir yerdə istəyir, kimisi də teyxə süzümünü istəyir. Bu balın qaymağı deyirik biz buna. Yəni ramkanın üzünün pərdəsidir. Bunun qiyməti 25 manat. Dağın süzün balı deyirik. Avqust ayının 20-sindən sonra süzülən balıdır. Neçədir? Qiyməti kilosu 30 manatdır bu balın. Bal yarmarkasında bəzi arıçılar tərəfindən şəhid ailələrinə bal pulsuz şəkildə təqdim olunur. Onlar da bu yarmarkaya yaxınlaşaraq balı pulsuz şəkildə əldə edə bilərlər. Dağdan, hər çiçəklərdən gətirir. Yəni ki, mumdur, xeyirdir, mədə bağasığa xeyirdir. Ondan sonra baldır, çiçəklərdən, akasiyadır, yaxşıdır. Güləmdir, yaddaşına yaxşıdır. Daşkəsəndən hansı balları gətirmişsiniz? Daşkəsəndən akasiyadır. Bunun göçə balıdır, çiçək balıdır. Yarmarka ərazisində arıçıların yer bölgüsü püşkətmə yolu ilə müəyyən edilib. Bir arıçı maksimum 400 kg bal və 30 ədəd arışanı sata bilər. 450 dənə arı ailəsim var. Ailəlikcə arıçılıqla məşğulub. Bu dağ çiçəklərin balıdır. Qiyməti neçədir? Qiyməti 25 manat, 30 manat. Ən çox alınan bal hansıdır? Ən çox alınan bal cökə balıdır, bir də dağ çiçəklərim. Yarmarkada həmçinin vətən müharibəsində iştirak edən qazilərimiz də bal satışı həyata keçir. Həmin qazilərimizdən biri də istirahatçı. Hər vaxtınız xeyir. Salam, xoş geldiniz. Qazi olduğuma görə güzəşt olunub. Hal-hazırda sərgidə iştirak edirəm. Hansı güzəştlər olunub? Qazi olduğumuza görə sərgiyə bıraxılmışıq. Həm də ki, məhsullarınızı satışa çıxarmışıq. Təşəkkürlərimizi bildiririk. Hansı məhsulları satışa çıxarırsınız? Bal yarmarkasının. Ramka, istəyir şan olsun, istəyir təmiz bal olsun, hər necə. Hər cür ballarımız var. Çox yaxşıdır, əla. Hər şey gözəldir. İndi gəlmişik. Kəlbəcər balı deyəcəm, ona üstünü verəcəm. Qiymətlər necədir, bəs razısı? Üstür, yaxşıdır. Təşkili yaxşıdır. Mən əsas beçə balı almaq istəyirəm. Beçə balına çatan olmaz. İşğaldan azad edilən ərazilərimizdən Kəlbəcər və Laçından gətirilən bal da satışa çıxarılıb. Məhsullar laboratoriya şəraitində yoxlanıldıqdan sonra alıcılara təqdim olunur. Pandemiya səbəbindən hal-hazırda yarmarkamızda yalnız COVID-19 pasportuna və ya immun sertifikatına malik olan arıçılar iştirak edir. Həmçinin bir sıra onlar ləvazimatlarla və təmin olunublar ki, bunlar tibbi ləvazimatlardır, yəni tibbi maska, tibbi spirtlə təmin olunublar və yarmarka ərazisində mümkün qədər sosial məsafənin saxlanılmasına da nəzarət olunur. Qiymətlərin tənzimlənməsinə heç bir müdaxilə etmirik. Qiymətlər arıçıların özləri tərəfindən müəyyən olunur və hər qiymətə, müxtəlif qiymətlərə burada bal və digər arıçılıq məhsullarını əldə etmək mümkündür. 100-dən artıq çeşiddə bal satışa çıxarılıb. Yarmarka noyabrın 7-sinə dək davam edəcək. Aysim Anastanova, Natiq Hüseynov, Tələ Səhər.